أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم And olsun semaya ve gece yolcusuna. Sen ne bilirsen ki gece yolcusu nedir? Bu karanlıkları delip geçen ulduzdur. Öyle bir kimse yoktur ki onun üzerinde gözetçi olmasın. Qoy insan neden yaradıldığına bir baksın. O axıdılan nütfədən yaradılmışdır. Bu nütfə bel və kök sümükləri arasından çıxır. Şübhəsiz ki, Allah onu dirildib qaytarmağa qadirdir. Dirilərin sınaqdan keçiriləcəyi gün onun nə bir qüvvəsi, nə də bir köməkçisi olar. And olsun yağmurla qaydan göyə, and olsun növbə-növ bitkilərlə yarılan yerə. Həqiqətən bu, haqqı batildən ayırt edən bir kəlamdır. O, əyləncə də deyildir. Həqiqətən, kafirlər hilə qururlar. Mən də hilə qururam. Kafirlərə hələ möhlət ver. Onlara biraz da möhlət ver.